and olsun Allaha. Ma əntə və əliyyün bi həmli bə'irin. Əli ilə sən bir dəvənin yükü döyürsünüz. Yəni, bərabər döyürsünüz. Bir dəvənin yükü döyürsünüz. Ərəblərdə misaldır. Elə bil, dəvənin atın üstünə yük vuranda iki tərəfi də bərabər olmalıdır, aşmasın. Deyirsiniz, bərabər döyürsünüz. Niyə? Baxın, düşmənin özünün bir nəfərin barəsində etirafı da o tərəfin 100% haqqına dəlalət edir də. Leysə ləkə hicrətu. Əlinin hicrəti var, amma sənin hicrətin yoxdur. Peyğəmbərlə hicrət eləmişdi Əli. Həzrəti Peyğəmbər Məkkədən çıxdı, getdi, gəldi Quba məscidində Əli əleyhissalam ki, Peyğəmbərin əmanətlərini qaytarmalı idi. Ondan sonra bir xanımlardan neçəsini götürüb özü ilə gəlməli idi. Məscid-i Quba ki var indi orada, Həzrəti Peyğəmbər onun yerində, həmin o məkanda neçə gün Əli əleyhissalamı gözlədi. Bu ki, Allah tərəfindən məbus oldu, Peyğəmbərliyə seçildi. Bunun dalıcan 10 ildən sonra ya 13 ildən sonra bir dənə də bir növ beysət oldu. Yəni, Mədiniyə hicrət özü bir yeni beysət idi. Mədinə cəmiyyətinin içərisinə çıxmaq. Nə birinci beysətdə Həzrəti Peyğəmbər Əli əleyhissalamsı çıxmadı. 40 yaşına qədər səbr olundu, gözləndi. Neçə dənə səbəbi var idi. Biri də Əli əleyhissalamın gəlib yetişməsi idi. Orada da Həzrəti Peyğəmbər təqribən həftəyə yaxın müxtəlif gün yazırlar. Yəni, 3-4 gün deyil, bir həftədir, 10 gündür. Tarixdə var ki, Həzrəti Peyğəmbər orada Əli əleyhissalamı gözlədi. Mədinə ki, təzə cəbhə idi. Mədinə ki, təzə bir elə bil beysət yeri idi. Təzə cəmiyyət idi. Peyğəmbəri dəvət eləmişlər. Peyğəmbər orada səhnəyə Əli əleyhissalamsız çıxmadı. Gözlədi neçə gün orada, ta Əli əleyhissalam gəldi, ondan sonra onunla bir yerdə getdi. Amma Muaviyə müşrik idi, Məkkədə idi. Deyir, Həzrəti Peyğəmbərlə Əli əleyhissalam hicrət edib, ya Muaviyə, bu səndə yox idi.